Merkeze gel. Öz ailenden ayırdılar sizleri. Öz ailenden ayırdılar sizleri. Cənubi Azərbaycana yazıb şeydi. O tay, bu tay həsrət qoydu bizleri. Yaddaşlarda qanlı tarix izleri unutmarıq. Dəhşətini Təbrizim. Qur müstəqil dövlətini Təbrizim. Qalx ayağa molla rejim tapdala. Düşmənlərin gözlərində od qala. Baş bilənlər sırasında tiç qala. Yığ başına millətini Təbrizim. Qur müstəqil dövlətini Təbrizim. Güclü şiir yazdı, eşlik olsun. Azadlık şuarı ana dilində, şanlı bayrak dalgalansın əlində. Azərbaycan qəhrəmanlar əlində. Dünya görmüş şöhrətini Təbrizim. Qur müstəqil dövlətini Təbrizim. Şeyh Məhəmməd Xiyabani oyandır. Edamason hakimiyyəti dayandır. Ulu Turan qüdrətli Türk hayandır. Kim əyəcək qamətini Təbrizim? Qur müstəqil dövlətini Təbrizim. Ay tüklərimiz biz oldu ki. Aydın Səma dəyanətli orduyam. Aydın Səma özüdür. Şəbəri cümhuriyyət yurduyam. Nuru Paşa Səttar xanın oğluyam. Göstər hünər, qeyrətini Təbrizim. Qur müstəqil dövlətini Təbrizim.